ATV səhərə baxırsınız. Bakıda 15-ci Avropa Gənclər Yay Olimpiya Festivalının əməliyyat komitəsi Avropa Milli Olimpiya Komitələrinin nümayəndə heyəti rəhbərlərinin toplantısı başlayıb. Yarışa hazırlıq işləri ilə daha yaxından tanışılmaq üçün Avropa Olimpiya Komitəsi əlaqələndirmə komissiyası rəhbəri, Serbiya Milli Olimpiya Komitəsinin baş katibi Georgi Visacki ilə toplantıda iştirak edir. 15-ci Avropa Gənclərinin Yay Olimpiya Festivalı ilə bağlı nələr müzakirə olunacaq, hazırlıqlar nə yerdədir? Bu barədə daha ətraflı bilmək üçün ATV səhərin əməkdaşı Maya İmran bizə məlumat verəcək. O, hazırda tədbirin keçildiyi məkandadır. Sabahın xeyir, Maya. Sabahın xeyir olsun. Sabahınız xeyir olsun, ATV Səhərin daimi və dəyərli izləyiciləri. Hər il müxtəlif Avropa və dünya miqyaslı yarışlara ev sahibliyi edən paytaxt Bakımız daha bir idman yarışına hazırlaşır. Belə ki, 2 ay sonra Bakıda 15-ci Avropa Gənclər Olimpiya Festivalı baş tutacaq və hazırda biz həmin festivalla bağlı nümayəndə heyətinin rəhbərlərinin toplantısından birbaşa olaraq ATV Səhərin efirinə bağlanırıq və toplantıda hansı məsələlər müzakirə olunacaq, ümumiyyətlə hazırlıqlar hansı yerdədir, bütün bunlarla bağlı bizə gənclər və İdman Nazirliyinin mətbuat xidmətinin rəhbəri Səmayə Məmmədova məlumat verəcək. Sabahınız xeyir, Səmayə xanım. Sabahınız xeyir olsun. Özünüz də gördüyünüz kimi hal-hazırda burada toplantı gedir. Avropa Olimpiya Komitəsi nümayəndə heyətinin rəhbərlərinin toplantısıdır və bu toplantını hardasa iyul ayında Bakıda keçiriləcək 15-ci Avropa Gənclər Olimpiya Festivalına hazırlığın son baxışı kimi də qiymətləndirmək olar. Məhz bu günlərin burada bir çox məsələlər müzakirə olunacaq. Təhlükəsizlik, nəqliyyat, qidalanma, doping məsələləri və digər bütün məsələlər burada müzakirə olunacaq və hal-hazırda gördüyünüz kimi Gənclər və İdman Naziri Canab Azad Rəhimov buradadır, Prezident Aparatında Şöbə Müdiri Yusuf Məmmədəliyev buradadır, Avropa Olimpiya Komitəsi Əlaqələndirmə Komissiyasının rəhbəri Georgi Visacki buradadır və sabahların bizim nümayəndə heyətinin rəhbərləri idman yarışlarının keçiriləcəyi arenalarda olacaqlar, toplantılarda iştirak edəcəklər, fikir mübadiləsi aparacaqlar və iclas artıq bir neçə gün davam edəcək. Və bilirsiniz ki, iyul ayının 21-də rəsmi açılış mərasimidir və rəsmi açılış mərasimi Kristal Hall-da baş tutacaq və ümumilikdə 10 idman növündə, 12 idman arenasında idmançılar mübarizə aparacaqlar və bugün burada 40-dan çox Avropa Olimpiya Komitəsinin nümayəndə heyətinin rəhbərləri, təşkilat komitəsinin üzvləri, Milli Olimpiya Komitələrinin rəsmiləri burada iştirak edirlər və onu da qeyd eləməliyəm ki, yarışların keçiriləcəyi məkanlara qeyd elədiyim kimi sabah mütləq şəkildə baxış olacaq və yarışların keçiriləcəyi məkanlarda hazırdır, ümumiyyətlə onu demək lazımdır və ümumilikdə işlər Avropa Olimpiya Komitəsi tərəfindən də çox yüksək qiymətləndirilir ki, bu da bizi çox sevindirir. Onu da əlavə edək ki, bu idman növü, bu festivalla bağlı Bakımıza 50 ölkədən 3600-dən çox idmançı və nümayəndə heyətlərinin texniki işçilər dəvət edəcək, təşrif buyuracaqlar və Səmayə xanım, sizə uğurlar arzu edirik. Hələ tədbir davam edir təbii ki, amma biz bağlantımızı yekunlaşdırmaq məcburiyyətindəyik. Uğurlar sizə. Təşəkkür edirəm. Çox sağ olun və ölkəmizə gələcək, Azərbaycanın adından iştirak edəcək bütün idmançılara uğurlar arzulayırıq. Elə bayaq cənab nazir də qeyd elədi ki, məhz bu yarış gələcəkdə dünya çempionatlarında, Avropa çempionatlarında, Olimpiya oyunlarında iştirak edəcək gənclər üçün çox önəmli və sınaq yarışı olacaq. Bizdən bu qədər. Buyurun, söz sizdədir. Çox sağ olun. Çox sağ olun. Maya ilə Səmayə xanıma da dərin təşəkkür edirik ki, suallara ətraflı şəkildə cavab verdi. Biz isə davam edirik.